Salam dəyərli izləyicilərim. Bugün mən sizə Kürdəxanıda əsas yoldan 20-30 metr məsafədə yerləşən belə bir gözəl ev təqdim edəcəm. Evimiz 4 sotda inşa olunmuşdur. Paket kupçadır, ipotekaya yararlıdır. Qiymət 130 min manat. Ev sahibi yenə evin qiymətində endirim eləyəcək. Dediyim kimi 4 sotda inşa olunub, geniş həyəti var. Həyətində besetkası, evin pəncərələri hamısı öz həyətinə baxır. Evin arxasında da, yanlarında da yer saxlanıb. Hasarla arada xeyli yer var. Görürsüz, geniş həyəti var. Evimizin bünövrəsi, fundamenti hamısı belə keyfiyyətlidir. Yandan kolonları, nə bilim, üstünün kəməri hamısı atılıb. Yəni belə deyək, kim almaq istəsə, istədiyi başı çıxan adamı gətirsin, yoxlatsın. Evimizin keyfiyyətinə tam zəmanət veririk. Hə, otaq 4 otaqdan ibarətdir. Bura mətbəx. Görürsüz, mətbəx də geniş mətbəxi var. Mən biraz usta deyiləm çəkilişdə, yaxşı çəkmirəm. Hə, amma geniş mətbəxi var. Hə, bax bura zalı, geniş zalı var, həqiqətən böyük zalı var. Yataq otaqları da genişdir, qəşəng. Hamısı da işıqlıdır. Pəncərələr hamısı öz həyətinə baxır. Dediyim kimi kanalizasiya sistemi burada mərkəzidir. Yəni Bakıda bilirsiniz də, kəndlərdə, qəsəbələrdə əksəriyyəti kanalizasiya yoxdur, şambodur, amma burada kanalizasiya mərkəzidir. Bakıda belə deyək, çox yerləri su götürdü, neynədi? Buralar hündür yerdir. Burada qətiyyən nəmişlik yoxdur. Quru yerdir. Dediyim kimi ipotekaya gedir, 130 min manatla satışa çıxıb ki, ev yiyəsi yenə evin qiymətində endirim eləyəcək. Buradan marşrutlar gedir Koroğluya və Razin, Vasmoy belə.